Kızın hala 16 yaş tamam olmayıb. Kaçırdan oğlanın evindədir kız. Kanalımıza müraciət edən Sabirabad rayon Moranlı kənd sakini Təhməzov Hüseyin Ağa Əvəzoğlu bildirir ki, 24 yanvarda qohumlarından biri 16 yaşına çatmamış uşağı qaçırıb və Hüseyin Ağa bəy bunun qanuna zidd olduğunu kızı ailəsinə qaytarması barədə Eyvazlı Ramala bildirib. Buna qəzəblənən Ramal adlı şəxs isə iki qardaşı ilə birlikdə fevralın 1-də saat 12:01 radələrində onun həyətinə gələrək onu döydüyünü və bu hadisədən sonra isə təhdid etdiyini deyir Hüseyin Ağa Təhməzov. Məsələ ilə əlaqədar dinin 102 zəng mərkəzinə məlumat verdiyini və bugünəcən isə azyaşlı qızın oğlanın evində olduğunu deyir. Vətəndaş bu məsələdə Cənab Nazir Vilayət Eyvazovdan ona kömək olmağını istəyir. Möhtərəm Nazir Vilayət Eyvazov cənabları, xahişim və müraciətim sizədir. Mən Sabirabad rayon Moranlı kəndində yaşayıram. Orada bir az yaşlı kızın kaçırılmasına əlaqədar müraciət etmişəm. İradımı bildirmişəm kız kaçırdanlara. O müraciətim, iradıma əlaqədar mənim başıma oyunlar gəlir. Məni döyüblər, müəyyən sınıqlarım və alın nahilələmə, göz nahilələmə sınıqlarım var. Boğazı mənə hətta boğub öldürmək istəyirdilər. Ki sən niyə bizə bu iradı bildirirsən? Ki mən qanlı qaydada bunu demişəm ki, yəni bu cinayətdir. Bu səbəbdən mən döyülmüşəm. Söz yox, döyülməyimin müəyyən əsas gətirilə güya məni döyənsən falan şey. Ancaq kökündə bunlar durur. Mən irad bildirməsəydim, mənimlə heç kəsin arası münasibəti belə sərin döyürdü. Xahiş edirəm bu işə, bir hal-hazırda həmin qız bir dəqiqədə qaçırdan oğlanın, qızın hələ 16 yaş tamam olmayıb, qaçırdan oğlanın evindədir qız. Qardaş, mənim həyətimə gələrək, məni həyətimdə döyüblər, ailə şamı yanda. Ağacla vurub, hətta tikiş düşüb. Verilən yerə partlaqlarım var, şəkillərim var, şəkildə də göstərmişəm, tikiş də düşüb. Məni ailə şəhərində təhqir eləyiblər, ailəmdə, yoldaşımı da, həyətimdə. Həyətdən onları qovlamışam ki, davadalaş məni döyüləndən sonra. Hətta çıxın, gedin də daha döydüz, qutardınız, cəmaat aralaşdırıb. Hətta o 102 xidmətə zəng eləmişəm o ərəfədə arada. Ki hansı ki cəmaat bizi aralaşdırmışa, həmin dəqiqə zəng elədim ki, məni öldürürlər. 102 xidməti gec gəldi, yəni məsafəmiz uzaqdır. Təkrarən zəng eləmişəm 3-4 dəfə ki, axı məni həyətimdə öldürürlər, niyə gecə görsünüz? Gələk mən öləndən sonra gələsiniz. Oraya duraya söz yox, uzaqdır məsafəmiz. Müəyyən yollarımız nəyərahtı, müəyyən qədər gecikiblər. Hətta yoldaşım da zəng eləyib ki, 102 xidmətinə, ki bizi öldürürlər həyətimizdə, bizə kömək dəstək. Davadılaş cəmaat bizi ayrandan sonra, həyətimdən çıxı deyirəm, daha döymüsünüz də, biz də ürəyiniz istəyən qədər elədiniz. Çıxın, gedin də, evdə heç olmasa sizi görməyək də, əlimizdən xata çıxar. Xahiş edirəm bu işə dəqiqliyi ilə, qanunlu qaydada nəzarətə götürün. Çünki biz insanlar, bizim də gələcəyimiz var, evladlarımız var, oğlumuz və qızımız var. Nə olsun ki, biz əyalətdə yaşayırıq, qanun hamıya şamildir, qanun ham üçündür. Əksinə bu görükməlidir, bilinməlidir ki, qoy, gələcək nəsli heç olmasa bilsin qanun bizə nə deyir. Xahiş edirəm bu işdə öz nəzarətinizə götürməyinizi xahiş edirəm və sizdən kömək istəyirəm. Hətta bu işin üstündən mən döyüldükdən sonra mənə təhdidlər var. Mənə döyənlər tərəfindən, evladımdan mənə sifarişlər gəlirlər. Evladım da müharibə iştirakçısıdır, səfərbərliyinə əlaqədar müharibəyə çağırılıb oradan iştirakçıdır. İstəmirəm evladlarımdan sonra o əkis tərəf arasında qarışılıqlı anlaşılma, davadalaş təzdənlə davam eləsin. And olsun canıma həyatdan getməyib. Ola barda şəkillər də var, videolar və çəkili, video çəkiliş və şəkillər var. Həmin insanların həyatda çəkdirmişəm. Ki uşaqlarım bunları çəkilin, çəkilin ki, görsünlər ki, getmirlər. Xahiş edirəm bu davalaşa son qoyulmasın, sizdən kömək istəyirəm.